Bir şəhidimizdən bəhs edəcəyik. Yəni bu şəhidimiz bu 4 gün ərzində verdiyimiz şəhidlərdən sadəcə birisidir. O rəssam, heykəltaraş olacaqdı. Bununla bağlı xəyalları var idi. Amma əlində silah vətənin torpaqlarının azad olması uğrunda canından keçdi. Şəhid oldu. Onun arzusu var idi, heykəltaraş olmaq. Bəlkə nə vaxtsa biz onun barəsində görkəmli heykəltaraş kimi danışacaqdıq. Lakin o, Tanrı dərgahında ən uca zirvəyə ucaldı, şəhidlik zirvəsinə. Bugün bütün Azərbaycan səninlə fəxr edir. Rəssamlıq Akademiyasının məzunu Samir Kaçayev. Şəhidlik zirvəsinə ucalan qardaşımız Samir Kaçayev. Vətən səni unutmayacaq. Allah rəhmət eləsin. Tələbə yoldaşları, müəllimləri, Dövlət Rəssamlıq Akademiyasının rəhbərliyindən tutmuş adi işçilərinə kimi hamı onu qürurla yad edir. Hətta akademiyanın rektoru Ömər Eldarov tələbəsi haqqında danışarkən göz yaşlarını saxlaya bilmir. Samir bizim akademiyanın ən yaxşı tələbələrindən idi. Bunu ona görə demirəm ki, o şəhid olub. Bundan əvvəl də məndən soruşsalardı, ən yaxşı tələbələrdən birinin adını çəkin, mən yenə də Samirin adını çəkərdim. O, bütün mənalarda gözəl insan idi. Bütün tədbirlərdə fəal iştirak edirdi. Samir akademiyanın sevimlisi idi. Mən indi də ağlamaq istəyirəm. Cəmi 22 yaşı var idi. Onun 4 ilini bu divarlar arasında keçirmişdi. Bu da onun əl işləri. Diplom işi üçün hazırladığı Rodenin heykəli, naturadan işlənilmiş büst və digər kiçik ölçülü heykəllər. Onunla emalatxanada çiyin-çiyinə işləyən və təhsil alan tələbə yoldaşları bugün Samirin yaratdığı heykəlləri axtarıb bir araya yığırlar. Lakin gənc heykəltaraşdan qalan yeganə xatirə bu deyil. Ay, yalanlar. Nəsə deyirdi, zarafatçı soru deyirdi. Ay, yalanlar. Hə, pişdi, hamıya deyirdi qızlara. Tam başqa bir insan idi. Bu dünyanın insanı deyildi sanki. İndi cənnətin ən gözəl bir yerindədir. İnanıram buna. Həmişə qəlbimizdə olacaq, onu heç vaxt unutmayacaq. Biz birinci kursdan bir yerdə olmuşuq, patok yoldaşım olub, biz həmişə bir yerdə dərslərdə otururduq, bir-birimizə kömək edirdi. Bir tərəfdən sevinirəm ki, o şəhid kimi gedib, şəhid kimi. İnanıram ki, ruhu şadlı onun. Ürəyi yumuşaq, hər bir işdə dəqiqliyi sevən, köməyini heç vaxt əsirgəməyən zəhmətkeş tələbə yoldaşı. Birlikdə keçirilən illəri Samirin yoldaşları öz yaddaşlarında bu cür həkk ediblər. O vaxt ağlıma gəlməzdi mən haçansa. Öz qardaşımı şəhid adlandırıb ona fəxr edəcəm. Fəxri. Yaxın vaxtlarda o gəlmişdi tələbə yoldaşları ilə görüşə, akademiya. Hətta məndən icazə istədi ki, bir müddət, bir həftə burada olacaq, qəbul işləsin. Emalatxanada dedim, əlbəttə ki, sən buranın tələbəsisən, haqqın var, səhərdən axşama qədər işlə. Samirin dəfin mərasimi aprelin 3-də doğulub boya başa çatdığı Şamaxı rayonunda baş tutub. Mərasimə təhsil aldığı Rəssamlıq Akademiyasının 100-ə yaxın nümayəndəsi qatılıb. Aprelin 4-də isə Akademiya sevimli tələbəsi ilə vida mərasimi təşkil edib. O, bizdə bakalavrı bitirdi, magistraturaya daxil oldu, hərbi xidmətə getdi. Və qayda təhsilini davam etdirməli idi. Lakin vətən uğrunda şəhid oldu və mən bu günləri bütün Azərbaycanın vətən uğrunda şəhid olan soydaşlarımıza rəhmət diliyorum Allahdan. Vətən sağ olsun. Allah Samirə rəhmət eləsin. Sonda bir daha xatırladaq. Samir Ziyadoğlu Kaçayev 1994-cü il 6 aprel tarixində Şamaxı rayonunda Çuxuryurt kəndində anadan olub. 2011-ci ildə Çuxuryurt kənd tam orta məktəbini bitirib. 2011-2015-ci illərdə Dövlət Rəssamlıq Akademiyasının heykəltaraşlıq fakültəsində bakalavr təhsili alıb. 2015-ci ildə həmin fakültənin magistratura pilləsinə qəbul olunub. Elə həmin il Tərtər rayonuna hərbi xidmətə yola salınıb. 2016-cı ilin 2 aprel tarixində Tərtər istiqamətində erməni hərbi birləşmələrinin təxribatının qarşısını alarkən qəhrəmancasına həlak olub.
vətən sağ olsun.